Salam değerli dostlar, her vaxtınız xeyir olsun. Bugün sizə 27 sentyabr 2021-ci ilin astroloji prognozlarını söyləyəcəm. Cəmi bir il öncə, bugünkü gün vətən müharibəmiz başlamışdı. Azadlıq mücadiləsinə qoşulmuşdu bütün xalq, əskərindən fəhləsinə qədər, işsizinə qədər, hər bir təbəqədən olan insan vətənin azadlığı uğrunda doğrudan da əlindən gələn elədi. Az qism olsa da həmişə var. Amma əsasən xalq kimi götürəndə, toplum kimi götürəndə böyük qəhrəmanlığın, şücayətin şahidi olduq. Və bu gündən etibarən biz bir layihə başlamışıq. Yəni 44 günlük müharibə ilə bağlı və çalışacağım hər gün o silsilə davam eləsin. Hər gün günorta saat 2-də bu haqda danışacağım və bilmədiyiniz, eşitmədiyiniz, görmədiyiniz hadisələrdən, o müharibədə baş verənlərdən danışacağım. Çünki mən orada demək olar ki, bütün cəhbə boyu gedib çəkmişdim Ağdam istisna olmaqla. Çünki Ağdam tərəfdə döyüş getmirdi demək olar ki, uzaqdan vurma halları olurdu, raket, top, ateş. Amma Füzulidə, Cəbrayildə, bu Toğana tərəf, Murovdağ tərəf, sonra Tərtərdə bunların hamısını bölgələrdə olub çəkilişlər aparmışam. Yəni çoxsun görmüşsün, amma bəzi məqamlar var idi ki, o vaxt müharibə gedə-gedə demək olmazdı. Bəzi kadrlar var, onu həmin vaxt göstərmək olmazdı, amma artıq bir il keçəndən sonra sizə göstərəcəm. Təbii ki, burada yenə hərbi sir yoxdur. Sadəcə həmin məqamda olmazdı nələrsə demək. Və bugün saat, yəni 27 sentyabr bugün saat 2-də, 14:00-da artıq ilk buraxılışımız sizin ixtiyarınıza veriləcək. Xoşunuza gələrsə davamına da baxarsınız. Çünki hər gün olacaq burada yəni hərbi taktikalardan, nəyi necə əldə eləməyimizlə bağlı məqamlar, şəhidlərimizdən, qəhrəmanlarımızdan çəkilişdən şahid olacaqsınız. Çünki uzun müddətdir bu layihə üzərində işləyirəm, çalışıram və inşallah gedişatda görəcəksiniz. Hər gün olmasa da, heç olmasa gün aşırı sizə belə süjetlər təqdim edəcəm. Yəni ilk süjetimiz bu gündür. Baxıb fikrinizi deyin, təkliflərinizi deyin, nəsə bir ideyanız varsa deyin, növbəti çəkilişlərdə, çıxışlarda onları mütləq nəzər alaq. Və bugün sizə 27 sentyabrın proqnozlarını da demək istəyirəm. Hər halda bunu gözləyənlər də var. Qoç bürcü. Kənardan dəstək olmasa riskli addımlar atmayın. Ən azı ona görə ki, bu mülayim gündə tək başına hansısa uğura yiyələnməyəcəksiniz. Həmkarlarınızla mübahisələrə meyil etməyin. Buğa bürcü. Bugünkü təqvim gərginlik səpsə də əsas enerjinizi fəaliyyətə həsr etməklə hər hansı xoşa gəlməzliyi dəf edə bilərsiniz. Nahardan sonra maraqlı görüşlərdə iştirakınız mümkündür. Əkizlər bürcü. Sizə aidiyyatı olmayan situasiyalara müdaxilə etməyin. Əks təqdirdə çoxlarının rəqibinə çevriləcəksiniz. Yalnız öz işinizlə məşğul olun. Saat 15-dən sonra, yəni günorta saat 3-dən sonra varlanma ehtimalınız da var. Xərçəng bürcü. Ən böyük rahatlığı məhəbbət amilindən duya bilərsiniz. Çünki sevgi ilahəsi sanki, sevgi ilahəsi bugün başınızın üstündə pərvaz edəcək. Xətirə dəyən sözlərdən, qarış və söhüşdən uzaq olun. Şir bürcü. Nəzərdə tutduğunuz ideyaların reallaşmasına mani olmaq istəyənlər artmaqdadır. Yəni planlarınızı icra eləmək istiqamətində işlərə mani olmaq istəyənlər artmaqdadır. Bunun qarşısını almaq üçün görəcəyiniz işləri tam məxfi saxlamalısınız. Heç kimə heç bir şey reallaşana qədər heç olmasa deməməlisiniz. Bugün uzaq yola çıxmaq sizə rahatlıq gətirəcək. Təbii ki, iş güc imkan versə. Qız bürcü. Maddi durumunuz ürəyiniz istəyən həddə çatmasa da, aktivliyinizi qətiyyən azaltmamalısınız. Nə qədər əzmkar olsanız, ulu yaradan əməyinizin hədər getməsinə yol verməyəcək, çünki heç bir enerji itmir. Axşam qonaq getmək olar, yəni çoxdan görmədiyi insanları görmək mənasındadır, yəni qonaq çağıra da bilərsiniz. Tərəzi bürcü. Göy qübbəsi bugün sizə elə bir şans verəcək ki, belə bir şans az qala ildə bir dəfə ələ düşür. Qətiyyən baş soyuqluq etməyin.
Bütün gücünüzle hərəkətə keçin, aktiv olun. Lazım gəlsə, bilmədiyiniz məqamlar barədə məsləhətləşmələr də apara bilərsiniz. Əqrəb bürcü. Dünən olduğu kimi, bugünkü təqvim də sizə kifayət qədər rahatlıq bəxş edəcək. Ürəyinizə yaxın olan, lakin az qala unutduğunuz adamlarla görüşün ki, Allaha da xoş geçsin. Bugün biraz o ruhani aurada olmaq yaxşıdır. Gözəl söhbətlər, mənəvi dəyərləri qiymətləndirən sözlər işlətmək lazımdır ki, yəni doğrudan da Allaha xoş geçsin. Bax, belə məqamda demək ki, spirt riskidən, söyüşdən və digər məsələlərdən də uzaq olasınız gərək. Oxatan bürcü. Ulduzların düzümü şəxsi büdcənizi artırmaq üçün gözəl şanslar qazanacağınızı bəyan edir. Xüsusən də saat 14-17 arası, yəni 2-5 arası əməlli başlı varlanma ehtimalınız var. Təbii ki, gözləntiniz varsa, belə bir şey gözləyirsinizsə, şansınız varsa, nə bilim, perspektivdə durubsa, aktiv olmalısınız, boş dayanmamalısınız. Oğlaq bürcü. Əlinizin aşağı olmasından qətiyyən heyfislənməyin. Çünki bürcünüzdə zaman-zaman belə hallar olur və çox qısa zamanı əhatə edir. Yəni, uzun müddətli kasıbçılıq sizə yaddır. Əgər aktiv insansınızsa, təbii ki. Əsas diqqətinizi gün ərzində qarşılıqlı münasibətlərin tənzimlənməsinə yönəldin. Su tökən bürcü. Əgər sağlıq durumunuz imkan vermirsə, fiziki işləri təxirə salın. Yoxsa bunun ağrısını çəkə bilərsiniz. Yaxşı olar ki, günün əsas hissəsini məhəbbət amirinə həsr edəsiniz. Əgər tutaq ki, 40 yaşdan yuxarı insansınızsa, övladlarınızla ilgilənin, övladlarınızla fərqli bir məkana istirahətə gedin, səyahətə gedin, yaxud da gəzdirin, onların görmədiyi nələrsə göstərin. Yəni, bugün o sevgidə reklam olunmaq deyə, sevgidə rəğbət qazanmaq, amili sizdə yüksək dərəcədə olacaq. O uşaqlara fərqli bir şey göstərmək məncə o daha yaxşı reklamdır. Yəni bundan mütləq yararlanın. Balıqlar bürcü. Bir şey deyim ki, balıqlar bürcündən olanlar az qala hər dəfə yazır ki, ən az bizə deyirsiniz. Bəlkə də hövsələ çatmır, digərlərini oxuyur və digərləri 11 bürcdür. O bir bürc deyil ki, siz axırda 2 cümlə, 3 cümlə deyirsiniz, az olur. Valla elə məqam olub ki, mən tək 3 dəqiqə Balıqlar bürcünə söhbət eləmişəm. Çünki ən axırda gələn bürcdür. Ona görə o birisiləri narahat eləmir. Amma siz əsas bir cümlə də ola bilər. Bugün işiniz yaxşı gedəcək. Bugün pulunuz olacaq da demək olar. Yəni əsas cümlənin nə qədər olması deyil. Əsas onun mahiyyətidir, nəticəsidir. Ona görə xahiş eləm incimiyin. Mən də əvvəldən demişəm ki, hansısa bir bürcə qarşı ayrı seçkiliyim yoxdur. Ən çox sevdiyim bürc adlı video var. Orada da o barədə danışmışam. Yəni ki, çoxlarınız baxmışsınız. Əksinə, hər dəfə tərifləyirəm ki, öz bürcünün xarakterinə ən çox baxan sizin bürcdür. 400 neçə min, artıq 450 minə çatır. O birisilər heç 200 neçə min yoxdur, 250 min yoxdur sizdən sonraki bürclər. Ən çox özü ilə maraqlanan aktiv insanlar sizsiniz. Niyə pis şey deməliyim, yaxud da az deməliyim? Gördünüz neçə dəqiqə dedim. Amma konkret proqnoz 27 sentyabra belədir. Bacardığınız qədər günah işlərdən uzaq olun. Dünyadan getmişlərinizin qəbirlərini, müqəddəs yerləri ziyarət edin. Bugün maddi durumunuzda da irəliləyişlər nəzərə çarpacaq. Bu haradasa 4-ün yarısına qədər, səhər saat 11-dən 4-ün yarısına qədər olan müddət, yəni həmin dövrdə maddi bir gözləntiniz varsa, alacağınız varsa mütləq hərəkətə keçin ki, onu əldə edə biləsiniz. Belə, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.